X Magazin programında 4 kişi Mughani'nin adı bir vereğe yazılarak onların həmkarlarına təqdim olunub və fikir bildirmələri istənilib. Axşam AS xəbər verir ki, bu zaman əməkdar artist Elza Seyidcan, siyahıda adı çıxan ifaçı Kərim Abbasovdan danışmaq istəməyib. Reper Elşad Xuseynin adı isə əməkdar artist Mətanət İskəndərlinin yanlışlıq etməsinə zəmin yaradıb. Belə ki, o Elşad Xuseyn Allah rəhmət etsin deyə bildirib. Daha sonra səhv etdiyini fərqinə varan sənətçi rəhmətli Hüseyn Dəriyə ilə qarışdırdım. Onları həmişə səhv salıram sözləri ilə vəziyyətdən çıxıb. Müğənni Orxan Babazadə isə xalq artisti Samir Cəfərovu müğənni Samir Cavadzadə ilə dəyişik salıb. O, hansı Samir? Röya ilə oxuyan deyə müxbirin sualına sualla cavab verib.